Ne kadar yaranmağa çalışsa belə Paşinyan artık qərbə sərf eləmir. Artık qərb mətbuatında onun yerine müxtəlif namizətlər də müzakirə edilir. Uzun müddətdir Ermənistan üçün yeni baş naziri elə Paşinyan komandasında axtaran Amerika Birləşmiş Ştatları mediası indi fərqli şəxsin üzərində dayanıb. Ermənistanın ilk prezidenti Levon Terpeterasyanın ən sadiq adamlarından, onun rəhbərliyi altında 1993-96-cı illərdə baş nazir olan Grant Baqratyan fəallaşmağa başlayıb. İqtisadçı olan sabiq nazir əvvəlcə Paşinyan hökumətinin iqtisadi siyasətini ağır formada tənqid edirdi. Hazırda isə fəaliyyətini daha da genişləndirib. Ermənistan hökumətinin Qarabağ siyasətini də bəyənmədiyini deyərək onlara məsləhətlər verməyə başlayıb. Maraqlıdır ki, bir zamanlar Rusiyaya yarınmaqdan ötürü min oyundan çıxan Baqratyan indi qərbin xoşuna gəlmək üçün keçmiş ağalarına od püskürür. Ermənistanda Rusiyanın əsas ideoloji təhsil mərkəzlərindən olan Rusiya-Ermənistan Slavyan Universitetinin müəllimi olan Baqratyan 2010-cu ildə Ukrayna Milli Bankında peyda olub. Sözügedən bankın nəzdində fəaliyyət göstərən Bankçılıq İnstitutunun müəllimi təyin edilib. Həmin dövrdə Ukraynanın Rus əsilli baş naziri Nikolay Azarovla çox yaxın münasibətdə olub və Kiyevdə onun əsas məsləhətçisi kimi fəaliyyət göstərib. Bu, həmin Azarovdur ki, etdiyi bütün islahatlar Ukrayna iqtisadiyyatını tamamilə Rusiyadan asılı salmağa yönəlmişdi və bu işdə onun ən böyük köməkçilərindən biri məhz Baqratyan idi. İndi isə o, bu qələmun kimi sürətlə rəng dəyişərək Rusiyaya qarşı tənqidi mövqe tutmağa və qərbə təriflər yağdırmağa başlayıb. Qərb mətbuatı da Paşinyanın varisi kimi təqdim etdiyi parlament sədri Alen Simonyan və Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan kimi daha gənc kadrların üstündən xətt çəkərək 65 yaşlı Baqratyanı gələcək hökumət başçısı kimi təqdim eləməyə başlayıb. Son olaraq erməni müxalifəti onun baş nazir postuna namizətdiyini irəli sürdüyünü açıqlayıb. Seçkilərə bir ildən çox vaxt qaldığını nəzərə alsaq, indidən Ermənistanın baş naziri vəzifəsinə namizəd irəli sürmək bir qədər məntiqsiz addımdır. Görünür ki, erməni müxalifəti indiki hökuməti inqilabla devirmək niyyətindədir. Bəs buna yetəcək tərəfdar kütləsi varmı? Axı, müxalifət mitinglərində kifayət qədər insan toplaya bilmir. Digər bir məsələ də, qərbin xeyir duası ilə təşkil ediləcək belə bir inqilaba Rusiyanın necə reaksiya verəcəyidir? Xüsusilə Qarabağ klanının nəzarətində olan Rusmeyilli müxalifətin, həmçinin Ermənistan ordusunun rolu xüsusi qeyd edilməlidir. Söhbət o ordudan gedir ki, sıralarında Moskviya bağlı xeyli sayda zabit var. Ali zabit korpusu demək olar ki, tamamilə Rusmeyilli qüvvələrdən ibarətdir. Belə olan halda, qərbmeyilli qüvvələrin Paşinyanı çevrilişlə devirmək istəməsi, hələ bunun xalq arasında heç bir nüfuzu olmayan, haqqında erməni mediasında çox sayda tənqidi material yayılan bir şəxsin rəhbərliyi altında planlaşdırılması uğurlu addım sayıla bilməz. Görünür, Baqratyan Kiyevdə etdiyini indi də İrəvanda təkrarlamaq, baş alladıb pul yemək həvəsinə düşüb.